Bizim ev sahibliyi edəcəyi ilk Avropa oyunlarına qalan 50-ci gündən yarışlara həsr olunan markalar təqdim olunub. Avropa oyunlarına 50 gün qalması münasibətilə inteqrasiya qrupunun 5-ci iclası keçirilib. İclas zamanı görülən və planda olan işlər barədə məlumat verilib, müzakirələr aparılıb. Eyni zamanda 50 gün münasibətilə hazırlanmış xüsusi markalar da təqdim olunub. Dəyəri 20 qəpik olan bu markalarda 20 idman növləri ayrı-ayrılıqda təsvir olunub. Hazırlanmışdır ki, bunlar ilk dəfə bu gün nazirin...